canlı kitap lahyasını Azerbaycan Respublikası'nın Medeniyet Nazirliği takdim ediyor. Edgar Allan Poe, Güllede Şeytan, Hikaye. Saat neçədir? Məşhur ifadə. Hamıya bəllidir ki, yeryüzünün ən gözəl məkanı kiçik Holland şəhərciyi Van der Waart-Deemstedtdir. Yaxud idi. Təəssüf ki, idi. Lakin böyük yollardan kənarda bir növ əyalətdə yerləşdiyindən görünür, mənim oxucularımın çox az bir qismi bu şəhərciyə baş çəkib. Yolu ora düşməyənlər üçün bu gözəl məkanı qısaca təsvir eləməyi artıq saymıram. Bu xüsusilə ona görə vacibdir ki, mən son zamanlar həmin şəhərdə baş verən acınacaqlı hadisələrdən bəhs eləməklə oxucularda onun sakinlərinə qarşı bir şəfqət oyada biləcəyimi ümidliyəm. Məni tanıyanlardan heç biri şübhə eləməz ki, bu yükü öz üzərimə götürəndən sonra onu bacardığım qədər qərəzsiz, faktları diqqətlə tədqiq eləyərək, hörmətli insanların fikrini tarixçi adı çıxarıb şöhrət qazanmaq istəyənlərin sözləri ilə qarışdırmaqla yerinə yetirəcəm. Medalların, əlyazmaların və abidələrin üzərindəki qeydlərin diqqətlə araşdırılması belə deməyə imkan verir ki, indiki şərait Van der Waart-Deemstedt şəhərin şəhərciyində oranın lap təməli qoyulandan bəri mövcud olub. Təəssüf ki, onun təməlinin qoyulduğu tarixi yalnız təxmini demək mümkündür. O ki, qaldı Van der Waart-Deemstedt adının mənşəyinə, mən təəssüflə etiraf eləməliyəm ki, bu barədə də dəqiq məlumata malik deyiləm. Bu incə mətləb haqda çoxsaylı mülahizələrin, gülünc və birbaşa əks mövqeydə olan fikirlərin arasında mən bircə dənə də məqbulunu göstərə bilmirəm. Bəlkə də Grog Sivvikin təxminən Yerotaplenteyinin fikri ilə eyniyyət təşkil edən düşüncələri daha üstün tutulmalıdır. Onun mahiyyəti belədir. Van der Waart-Deemstedt, Van der Lege, Donder, Waart-Deemstedt quasi und blitzis. Blitzis obsod problitzen. Həqiqətən də bu izah görünür, şəhər ratuşasının başındakı mildə yaranan elektrik təsirinin izləri ilə təsdiqlənir. Lakin mən bu vacib mövzunu bir kənara qoyub, hər şeylə maraqlanan oxucuların diqqətini Dudergusun Ortinculu e de Rubes Praetoritis əsərinə baxmağa cəlb eləyib, həm də Blender Buzetrin De Dervetenibus kitabı səhifə 24-dən 5010-adək qırmızı şrifli gotik folio və vərəqlərin yanlarında Stuputupun qeydləri Grunduxellin alt şərhləri ilə. Van der Waart-Deemstedt-in əsasının qoyulduğu tarix və bu adın mənşəyi naməlumluq dumanına bürünüb və bayaq qeyd elədiyim kimi, heç şübhəsiz onlar həmişəlik dəyişməz olaraq qalıb. Şəhərciyin axsaqqallarından ən yaşlısı belə bu tarixi və adda kiçicik bir dəyişikliyi də xatırlamır. Bunun mümkünlüyünə şübhə eləmək təhqir sayılardı. Şəhərciyin yerləşdiyi ərazi tamamilə girdə bir düzənli idi. Ətrafında alçaq təpələr var və həmin təpələrin zirvələrindən o üzə baxmağa bu yerlərin əhalisi heç vaxt cəsarət eləməyib. Onlar bunu maraqlı bir səbəblə izah edirlər. İnanmırlar ki, təpələrdən o üzdə ümumiyyətlə nəsə olub. Düzənliyi dümdüz və yastı gil kaşılar döşənmiş, bir-birinə söykənmiş 60 evdən ibarət bir xət üzük qaşı kimi mühasirəyə alır. Evlərin arxa fasadı təpələrə, ön fasadı meydana baxır. Bu meydanın mərkəzi hər evin artırmasından 60 yard aralıdır. Həmçinin hər evin qarşısında dairəvi yol, günəş saatı və iki düjün baş kələmi olan kiçik güllük və bostan var. Tikililər su damlası kimi bir-birinə bənzəyir. Çox qədim olduğundan evlərin memarlıq üslubu kifayət qədər qəribə təsir bağışlayır. Buna baxmayaraq, çox mənzərəlidir. Evlər küncləri qara olan qırmızı kərpicdən tikilib deyə divarlar iri şahmat taxtalarına oxşayır. Evlərin başındakı millərin üzü frontana baxır. Divarlar və əsas qapı boyu evlərin özü enində talvarlar uzanır. Pəncərələri dar və dərin xırda şüşəlidir, qalın çərçivəlidir.
Ağaç hissələri tünd rəngdədir. Çox da qeyri-adi olmayan oyman axışlarla bəzədilib. Çünki Van der Wettemittis'in ustaları qədim zamanlardan bəri ağacda yalnız iki fiqur kəsə bilirdilər. Saat və baş kələm. Əvəzində bu fiqurları böyük ustalıqla yonur, sadəlöv bir ehtirasla hara gəldi dürtürdülər. Evlərin daxili quruluşu, hətta mebelləri də eynidir. Döşəmə kvadrat kaşıdandı. Stolusullar qara ağac tərzində rənglənib. Kamin taxtaları enli hündürdü. Təkcə yonma saatlarla, kələmlərlə yox, həm də əsil saatlarla bəzənib. Saat tən ortada yerləşdirilib. Özünün çıqqıltısı ilə bütün otağı başına götürür. Yanlarında isə içində baş kələm olan dipçəklər durur. Kələmlərin arasında saatın düz qarşısında yekə qarınlı bir adamın çini fiquru var. Qarnındakı deşikdən saatın sferblatını görmək olar. Kaminin özü isə enli, dərin olur. Əyri sayacağı var. Kaminlər daim yanır, onun üstündə isə içində kələmlə donuz əti bişən gil qazanlar olur. Evin sahibəsi başında kəllə qəndi xatırladan, üzəri al, qırmızı və sarı lentlərlə bəzənmiş qalpaq olan bəstəboy, kök qadındır. Onun geyimi narıncı mahuddan olur, paltarın beli beldən xeyli yuxarıya düşür və bu paltarlar ümumiyyətlə qısa olur deyə ayaqları yalnız dizə dək örtür. Ayaqlar da kökdür, baldırlar da, əvəzində bu kök ayaqlarda gözəl yaşıl coraplar olur. Ayaqqabılar baş kələm kimi tel-tel büzülmüş sarı lentlə bağlanıb. O, sol əlində kiçik, amma ağır holland saatı, sağ əlində isə kələm qarışdırmaq üçün qaşıq tutur. Yanında mütləq piyli, alabəzək, quyruğunun ucunda saatın zəng vuran mexanizmi olur. Onu pişiyin quyruğuna dəcəl uşaqlar bağlayır. Üç nəfər uşaq bağda donuza göz qoyur. Onların hər biri 2 fut boyundadır. Başlarında üçkünc papaqları, yanlarına düşən al-qırmızı jiletləri, qısa əyinlərinə daram oturan tumanları, qırmızı yun corabları, üstündə gümüşdən iri toqqaları olan ağır ayaqqabıları və sədəf düyməli uzun çirtüklar var. Hər birinin ağzında qəlyan, sağ əlində balaca qabarıq şüşəli saat olur. Hərəsi bir qullab alıb saatına baxır, sonra da saatına baxıb qullab alır. Donuz ətli, piylidir, gah solmuş kələm yarpaqlarını eşir, gah da pişik qədər gözəl olması üçün quyruğuna uşaqların bağladığı qızıl suyu çəkilmiş saat zənginə boylanır. Evə girəndə sağ tərəfdə dəri döşəkçəsi, hündür başlığı olan kreslo durur. Onda evin qoca sahibi əyləşir. O, çox kök, domba göz, buxağından yağ daman qocadır. Onun geyimi uşaqların geyimindən heç fərqlənmir deyə xüsusi təsvirə ehtiyac yoxdur. Fərq yalnız bundadır ki, qocanın çubuğu daha uzundur və o daha böyük tüstü burumları buraxa bilir. Onun da saatı var, amma cibində gəzdirir. Onun saata baxmağa vaxtı yoxdur, o daha vacib işlərlə məşğuldur. Hansı işdir, indicə izah eləyəcəyəm. O, sol ayağını sağ dizinin üstünə aşırıb, mühüm görkəm alır və gözlərini, ən azından bir gözünü meydanın ortasındakı ən qəribə, ən diqqətə layiq əşyadan çəkmir. Canlı kitab layihəsini Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi təqdim edir. Mədəniyyət Nazirliyi Azərbaycan Yazıçılar Birliyi ilə birgə koronavirus pandemiyası ilə mübarizə mövzusunda hekayə müsabiqəsi elan edir. Müsabiqənin təşkilində əsas məqsəd koronavirus pandemiyasının yaratdığı bəşəri problemlərin ölkəmizdə bu epidemiyaya qarşı aparılan mübarizənin ədəbiyyat mövzusuna çevirməklə gələcək nəsillərə bədii formada çatdırılması, özündə sosial məsuliyyəti, epidemiyanın təhlükəsi və infeksiyadan qorunmaq barədə informasiyanı ehtiva edən əsərləri ərsəyə gətirməklə əhalinin maarifləndirilməsi və yaradıcı potensialı olan hər bir kəsi müsabiqəyə cəlb etməklə mövzu baxımından yeni hekayələrin yazılmasına stimul verməkdir. Müsabiqənin şərtləri. Hekayələrin mövzusu tibb işçilərinin koronavirus infeksiyası ilə apardığı mübarizəni, pandemiya ilə əlaqədar həyatları risk altında olan digər peşə sahiblərinin fəaliyyətini, karantin və izolyasiya tədbirləri ilə bağlı əhalinin göstərməli olduğu sosial məsuliyyəti, dövlətimizin mövcud stasiya ilə əlaqədar həyata keçirdiyi tədbirləri, epidemiyanın yaratdığı bəşəri problemləri və digər aktual məsələləri əhatə etməlidir.
Hekayələr daha əvvəl heç bir yerdə çap olunmamalı və yayımlanmamalıdır. Müsabiqəyə 25 min işarədən artıq olmayan hekayələr qəbul olunur. Hekayənin mətni üçün tələblər. Şriftin qarnituru Arial 12, sətirlər arası interval 1, faylın formatı A4. Hər bir müəllif müsabiqəyə yalnız bir əsər təqdim edə bilər. Müəllif özü haqqında məlumatı və əlaqə vasitəsini fayla əlavə eləməlidir. Ən yaxşı hekayələr Radio Anten 101 FM-də yayımlanan canlı kitab verilişində səsləndiriləcəkdir. Mükafatlar: 1-ci yer, 1-ci dərəcəli diplom və 2000 manat. 2-ci yer, 2-ci dərəcəli diplom və 1500 manat. 3-cü yer, 3-cü dərəcəli diplom və 1000 manat. 2 həvəsləndirici mükafat, xüsusi diplom və 500 manat. Müsabiqənin müddəti. Müsabiqəyə hekayələrin qəbulu 29 may 2020-ci il tarixində sona çatacaqdır. 12 iyun 2020-ci il tarixinə dək qaliblərin mükafatlandırılması təşkil olunacaqdır. İştirakçılar tərəfindən hekayələr elektron poçt ünvanına göndərilməlidir. E-mail nrteis@mgt.gov.az. Əlavə məlumat üçün əlaqə nömrəsi 051-359-1919 050-563-05-65. Bu əşya şəhər ratuşasının qülləsinə qərar tutdur. Şəhər müşavirləri balaca boy, girdə, piyli, diribaş, iri domba gözləri, qoşa buxaqları olan kişilərdir. Van der Vatte Mittis'in sadə sakinlərindən sürtüklarının daha uzun yaxalıqları və ayaqqablarının üstündəki toqqaların daha iri olması ilə fərqlənirlər. Mən o şəhərdə olandan bəri onlar 3 dəfə toplaşaraq 3 mühüm qərar qəbul ediblər. Köhnə oturuşmuş qaydaları dəyişmək olmaz. Van der Vatte Mittis'in sərhədlərindən kənarda yaxşı bir şey yoxdur. Biz saatlarımızdan və kələmimizdən yapışıb yaşayacağıq. Ratuşanın zalı üstündə qüllə ucalır. Qüllədə zəng var. Lap qədim zamanlardan bu gözəl şəhərciyin qürur mənbəyi və şöhrət kanı olan böyük şəhər saatı da orada yerləşirdi. Elə indi də ordadır. Kresloda oturan cənabın gözü elə bu əşyaya zillənib. Şəhər saatının 7 sferblatı var. Qüllənin 7 üzünə uyğun. Odur ki, saatı şəhərin bütün güşələrindən görmək olur. Sferblatlar böyük, ağ, əqrəblər ağır, qaradır. Saata xüsusi nəzarətçi ayrılıb. Lakin bu vəzifə sırf çox yaxşı məvacibli və çox yüngül işdir. Çünki Van der Vatte Mittis saatının təmirə ehtiyacı olmur. Bu yaxın zamanlara dək saatın xarab ola biləcəyi barədə mülahizənin özü belə küfür sayılırdı. Arxivdə ən qədim zamanlar barədə bu gündə saxlanan məlumatlara əsasən, bu saat vaxtı müntəzəm hesablayıb zəngini müntəzəm çalırdı. Eyni şeyi şəhərdəki bütün cib və divar saatları haqda da söyləmək olar. Yeryüzündə başqa bir yer tapmaq mümkün deyil ki, vaxta nəzarət eləmək bu qədər rahat olsun. Qüllədən bu səs gələndə 12. Bütün qalan saatlar eyni anda ona cavab verirlər. Odur ki, Van der Vatte Mittis'in sakinləri kələmləri ilə fəxr eləyərkən saatlarından da qürur duyurdular. Yüngül işə görə ağır məvacib alan insanlar həmişə az çox hörmətə malik olur. Van der Vatte Mittis qülləsinin baxıcısı sırf yüngül işə görə ağır məvacib alan vəzifə olduğundan onu icra edən şəxs bütün dünyanın hörmətini görürdü. O, şəhərin ən böyük rütbəlisi idi. Hətta donuzlar belə ona böyük ehtiramla baxırlar. Onun çirtikunun yaxaları daha uzun, qəlyanı, gözləri və qarnı şəhərin başqa axsaqqallarınkından daha böyüdü. Buxağı isə 2 qat yox, 3 qatdır. Mən Van der Vatte Mittis'in xoşbəxt çağlarını təsvir elədim. Təəssüfləndiricidir ki, belə gözəl mənzərə əsrlər boyu qala bilməzdi. Şəhərin ən müdrik meşanları arasında çoxdan belə bir məsəl dolaşırdı. Təpələrin o üzündən heç bir yaxşı şey gələ bilməz və deyəsən bu lap uzaq görən məsəlmiş. Həftənin 3-cü günü saat 12-yə 5 dəqiqə qalmış, şərq tərəfdəki təpələrin üstündə çox qəribə bir şey peyda oldu və təbii ki, hamının diqqətini özünə cəlb elədi.
Dəri döşəyicəli kresloda oturmuş qocaların hamısı gözünün birini qüllədəki saatdan çəkməyərək, digərini qəzəblə həmin o nəsnəyə yönəltdi. Artıq 12-yə 3 dəqiqə qalırdı. O qəribə şey o qədər yaxınlaşdı ki, qocalar çox balaca boyu və qəribə görkəmi olan bir cavan oğlanı gördülər. O təpədən elə tələsik eləyirdi ki, tezliklə hamı onu lap aydın görə bildi. Həqiqətən də belə balaca adamı hələ Van de Vatti Mittis'də görən olmamışdı. Onun tütün rəngində sifəti, qırığı burnu, dombalan gözləri, iri ağzı və qiyamət dişləri vardı. Deyəsən, dişləri ilə fəxr eləyirdi. Çünki tez-tez ağzı qulağının dibinə dək açılır, gülümsünürdü. Üzündə saqqaldan, bığdan əsər əlamət yox idi. Papaqsız idi, saçlarını qəşəng burdurmuşdu. Paltarı bunlardan ibarət idi. Qara frak, onun cibindən ağ yaylığı boylanırdı. Qara kaşemirdən şalvar, qara corab və üstündə iri ipək lentdən bantları olan yöndəmsiz bal çəkmələri. O, qoltuğunda çox yekə şiyapa, əlində isə özündən 5 dəfə böyük skripka tutmuşdu. Sol əlində qızıl tütün qabı vardı. Tez-tez ondan bir çimdik alıb, çox özündən razı görkəmlə burnuna çəkir və bu zaman təpədən fantastik bir yerişlə enirdi. Hə, Van der Vette Mittis'in vicdanlı əhalisi baxmağa bir şey tapmışdı. Canlı kitab layihəsini Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi təqdim edir. Düzünü desək, təbəssümünə baxmayaraq bu adamın çox həyasız, öcəşkən zahiri vardı. Şəhərciyə girəndə isə bal ayaqqablarının qəribə, yöndəmsiz görkəmi güclü şübhələrə səbəb oldu və onu həmin gün görən burgerlərin çoxu bu adamın frakının döş cibindən həyasızcasına görünən batis yaylığının altına baxmaq üçün çox şeylərindən keçərdilər. Lakin onları ən çox qəzəbləndirən o idi ki, bu həyasız frant gah fandango, gah ciga oynaya-oynaya heç ağlına belə gətirmirdi ki, rəqsdə taktın ölçüsü düzgün olmalıdır və buna riayət eləmək vacib şərtdir. Şəhərlilər gözlərini qırpmağa macal tapmamışdılar ki, bu ferş şasseni bir, balanseni digər tərəfə atdı. Sonra da Priyuetdən və Padezefirdən sonra bir sıçrayışla gülləyə uçdu. Heyran qalmış baxıcı isə qaşqabaqlı bir ləyaqətlə qəlyanını çəkirdi. Lakin bu adam bir göz qırpımında onun burnundan yapışıb möhkəm sıxaraq silkələdi. Öz şiləbasını onun başına keçirib xirtdəyinə kimi çəkdi. Sonra da nəhəy skripkası ilə onu elə cingiltili səylə döydü ki, elə bilərdiz bir alay təbilçi Van der Vette Mittis'in ratuşası başında şeytan şəfəqinin ahəngini tuturdu. Allah bilir, əgər indi saat 12-yə yarım saniyə qalmasaydı, bu murdar hücum şəhər sakinlərini hansız qisas aktına təhrik eləyəcəkdi. İndicə qüllədəki zənglər çalacaqdı və bütün sakinlər gərək saata baxaydılar. Lakin gördülər ki, tanımadıqları bu adam saatın başına oyun açır. Amma saat zəng çalmağa başladı və kimsə o müqəvvanın hərəkətinə fikir vermədi, çünki hamı zəngləri sayırdı. Bir saat vurdu. Bir. Van der Vette Mittis'in kreslodakı hər qocası cavab verdi. Bir. Onun saatı cavab verdi. Bir, ev sahibəsinin saatı cavab verdi. Bir, uşaqlarının saatları və pişiklə domuzun quyruqlarındakı qızıl zəng qurğuları cavab verdi. İki, qüllədəki saat davam eləyirdi. İki, qalanları təkrarladı. Üç, dörd, beş, altı, yeddi, səkkiz, doqquz, on. Böyük saat zəngini çalırdı. 3, 4, 5, 6, 7, 8, 9, 10 qalanları təkrarladı. 11 böyük elan elədi. 11 balacalar təsdiqlədi. 12 böyük dedi. 12 balacalar çox razı bir ahənglə təkrar eləyib susdular. 12 oldu. Qocalar saatlarını ciblərində gizlədə-gizlədə bir ağızdan dedilər.
Lakin böyük saat sakitləşmədi. 13 deyə elan elədi. Der Teyfel! Qocalar sifətlərinin rəngi qaça-qaça, qəlyanlarını əllərindən sala-sala, sağ ayaqlarını sol dizlərindən götürə-götürə ucadan dedilər. Der Teyfel! İnildədi onlar. 13! 13! Aman Allah, saat 13 oldu! Bundan sonra baş verən dəhşətli səhnəni necə təsvir eləyəsən? Bütün şəhər ağlamalı bir çaşqınlığa yuvarlandı. Mənim qarnıma nə oldu? Bütün uşaqlar qışqırışdı. Bu saatda acmışam. Mənim kələmimə nə oldu? Bütün ev sahibələri cikkə çəkdi. Bir saata xəşilə döndü. Mənim qəlyanıma nə oldu? Qocalar nərildədi. Səni lənətə gələsən, bir saata çəkib qutardım. Və onlar qəzəblə qəlyanlarını doldurub kresloya yayıldılar. Elə hisslə tüsüləməyə başladılar ki, bütün düzənliyi tüstü bastı. Bu zaman bütün baş kələmlər qızardı. Saat şəklində olan hər nə varsa elə bil hamısını cim vurdu. Yonma fiqurlar dəli kimi rəqsə başladılar. Kamin saatları susmaq bilmir, saat 13-ü vururdu və öz kəfkirlərini elə yelləyir, elə vıyıldadırdılar ki, baxanda qorxurdum. Amma hər şeydən pisi bu idi ki, pişiklər və donuzlar quyruqlarına bağlanan balaca zəng quyruqlarının davranışına dözə bilmirdi. Cırmağı ata-ata, itələşə-itələşə, yoldaya-yoldaya, cildiyə-cildiyə, düz sahiblərinin başına dırmaşa-dırmaşa, sahiblərinin ətəyi altına girə-girə elə bir qarışıqlıq yaratdılar ki, bunu ağlı başında olan birisi heç təsəvvür eləyə bilməz. Qüllədəki balaca yaramazınsa görünür heç vecinə deyildi. Arxası üstə yerə yıxılmış baxıcının qarınında oturmuşdu. Yaramaz dişlərində zəngin kəndirini tutub var gücü ilə tərpədir, elə bir danqıltı qoparırdı ki, indi də yadıma salanda qulaqlarım gürüldüyür. Dizlərinin üstündəki nəhəng skripkaya bu qanmaz 2.50 girişmişdi. Nə takt vardı, nə ritim. Amma özünə elə gəlirdi ki, güya cedi o fulana qal paddi o rafferti çalır. Görəndə ki, işlər belə acınacaqlı duruma düşüb, mən o şəhəri nifrətlə tərk elədim və indi dəqiq saatların və yaxşı kələmin bütün azərkeşlərinə deyirəm. Gəlin bir yerdə şəhərə gedək, qüllədəki yaramazı oradan düşürək, Vandervatteymittisdə köhnə qayda qanunu bərpa eləyək. Tərcümə eləyən İlqar Əlfi. Hekayənin sonu. Canlı kitab layihəsini Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi təqdim edir.